narkotik istifadəçisi qadın hər gün axşam saatlarında Suraxan rayonu Qaraçuxur qəsəbəsində məscidin qarşısında uşağını diləndirir. Bu barədə Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmalə Ağazadə paylaşım edib. Ağazadə bildirib ki, qadın uşağının diləndiyi pulları narkotik vasitə almağa sərf edir. Həm özü, həm də həyat yoldaşı bu vəziyyətdədir. 2 yaşlı uşaq təhlükəli durumdadır. Uşaq ailədən dərhal uzaqlaşdırılsın. Bir neçə ay öncə bu ailənin qaldığı evin yanında qarajda yanğın çıxıb. Bu insanlar həmin qarajda kimlərlə nələrsə edib. Mənim narahatlığım 2 yaşlı uşaqdır. Kim zəmanət verə bilər ki, yanğın yenidən çıxmayacaq. Artıq qaraj yoxdur. Demək ki, ora gələnlərlə yanğını evdə çıxara bilərlər. O zaman uşağın aqibətini siz deyin. O əlavə edib ki, evin ünvanını aidiyyatı qurumlar verə bilər.